Bismillah, əssəlamu aleykum və rəhmətullah. Bundan əvvəlki iki videoda səhər oxuyacağımız zikrin iki hissəsini öyrənmişdik. İndi isə sonuncu hissəni birlikdə öyrənəcəyik. Rabbi əsəlükə xayrə mə fi həzəl yəvm və xayrə mə bə'dəhu və əuzu bikə min şərri mə fi həzəl yəvm və şərri mə bə'dəhu. Bu iki cümlədə xeyir və şər sözləri fərqləndiyi üçün əzbərləməyiniz daha asan olacaq. İlk cümlə Rabbi əsəlükə xayrə mə fi həzəl yəvm və xayrə mə bə'dəhu. Rabbi, ey Rəbbim deməkdir. Əsəlü, mən istəyirəm. Kə, səndən. Əsəlükə, mən səndən istəyirəm. Xayrə, xeyir deməkdir. Mə, olan şeyi, fi, dadə. Həzəl, bu deməkdir. Yəvm, gün deməkdir. Fi həzəl yəvm, bu gündə. Və xayrə, və, xayrə, xeyir deməkdir. Mə, olan şeyi, bə'də, sonra deməkdir. Hu isə ondan deməkdir. Ərəb dilində gün sözü qadın cinsində olduğu üçün hu işlədilir. Bu cümlənin tərcüməsi isə belədir. Ey Rəbbim, səndən bu günün xeyrini və bundan sonraki xeyri istəyirəm. Yəni, ey Rəbbim, səndən bu dünyamı və bundan sonraki həyatım olan axirətimi bərəkətləndirəcək xeyir istəyirəm. Bu cümlədə işlədilən xayr sözü sağlamlıq, qorunma, bərəkət deməkdir. Xeyir həmçinin ibadətləri yerinə yetirmə gücü və şüuru, Quran oxuma, dua etmə və s.dir. Bu xeyirlərin hər biri bizə bu dünya və axirətimiz üçün çox önəmlidir. Buradan alacağımız digər bir mesaj isə budur ki, biz hər zaman bugünkü işlərimiz və gələcək üçün olan planlarımızı düşünməliyik. Bu hissənin ikinci cümləsi isə belədir. Və əuzu bikə min şərri mə fi həzəl yəvm və şərri mə bə'dəh. Və əuzu, mən sığınıram deməkdir. Bikə sənə, min dandən şəkilçisidir. Min şərri, şərdən deməkdir. Mə olan şey, fi həzəl yəvm, bu gündə. Və şərri və şər, mə olan şey, bə'dəhu, ondan sonra. Cümlənin tərcüməsi isə belədir. Və bu günün şərrindən və bundan sonraki şərdən sənə sığınıram. Ey Rəbbim, mənə bu dünyada zərər verən xəstəlik, sıxıntı, bəla, problemlər, pisliklər və s. bunun kimi bütün şərlərdən, həmçinin axirətimi itirəcəyim şərlər olan ibadətdə səhlənkarlıq, günahlar işləmək və itaətsizlik kimi şərlərdən sənə sığınıram. Əzbərləmə. Zikrin bu hissəsindəki hər iki cümlədə eyni ifadələr vardır. Belə ki, ilk cümlədə Rabbi əsəlükə xayrə mə fi həzəl yəvm və xayrə mə bə'dəh. İkinci cümlədə isə və əuzu bikə min şərri mə fi həzəl yəvm və şərri mə bə'də ifadələri işlənib. Yəni bu cümlələrdə sadəcə əsəlukəl xayrə və əuzu bikə min şərri sözləri dəyişdirilib. Və beləcə bu cümlələri əzbərləmək və anlamaq daha rahat olur. İndi isə səhər oxunan zikrin ən son hissəsinə nəzər yetirək. Rabbi əuzu bikə minəl kəthəli və su'il kibəri. Rabbi əuzu bikə min azabin fin nəri və azabin fil qabr. Bu cümlə növbəti dərsimizdə keçəcəyimiz axşam zikirlərində də keçdiyi üçün bu ifadələri axşam zikirlərini öyrənərkən izah edəcəyik. Bu dərslik isə bu qədər. Axşam zikirləri dərsində görüşənə dək. Digər dua və zikirləri əzbərləmək və mənalarını öyrənmək üçün YouTube-da Bəyyinə kanalına daxil olun və abunə olmağı da unutmayın. Vəssəlamu aleykum.